Məşğələlərdə zirehli texnikaların ekipajlarının, piyadaların döyüş maşınlarını və zirehli transportiyorları idarə etmə vərdişləri təkmilləşdirilir. Zirehli texnikalar üzrə bilikləri yoxlanılan heyətlər döyüş texnikalarını silahlarından ustalıqla istifadə edərək hədəfləri sərrastlıqla məhv edirlər. Hazırda təlim mərkəzi və poligonlarda piyadaların döyüş maşınlarının və zirehli transportiyorlarının ekipajlarının yerinə yetirdiyi tapşırıqların icra vəziyyətinin qiymətləndirildiyi məşğələlər davam edir.